İslam və ruhi həyat. İslam müxalifləri bu müqəddəs dinini əyibləş məqsədidə, İslam maddəpərəst din, onda ruhanilik yetişməkdir. Ya ki, İslam qanun qaydalardan genə ibarət, onda əxlaqi, ruhi təlumatlar cüdə kəm digən sözlərini ətkərlər. Həqiqətini ətkəndə bu iki guman kətdə xətadan ibarətdir. İslam ruhi təlumatlarını insanga acayib bir üslub bilan taqdim qilgan ki, bu nərsə başqa heç bir dində yox. Quyida İslamdagi ruhi təlumatlar haqida qısqaca gəpirib ötəmiz. İslam təlumatı boyuca, insan ruh və maddədən ibarətdir. İnsan iki nərsədən təşkil tapqan. Birincisi, maddi nərsə bolub, o usədi hərəkət qilədi. İkincisi isə maddi nərsə bolmay, özgə xas başqa bir halətlərdən ibarət bolub, fikirləş, biliş, iradə, yaxşı görüş, yaman görüş, yaxşı əxlaq, ya ki yaman əxlaq kəbə nərsələrdən ibarətdir. Şu iki tərəfinin özgə yerəçə tələbləri bolub, onlarını qandırışqa hərəkət qilinədi. Cisim avqat, içimlik və cinskə rəqbət qilədi. Ruh isə özgə xas rəqbətlərgə egə, ruh bilən cisim qoşurgəndə isə özgə yerəşə yəngi qiyinçiliklər payda buladı və şu qiyinçiliklərini yəngi alış, ya ki yəngi almasını ki qarab insanlar türlü taifələrgə bulunadılar. Köpçülük öz şəhvətlərgə berilib getib, insanlık dərəcəsindən hayvanlık dərəcəsigə tüşüb qaladı. Onlar hayat degəndə türlü avqat və isimliklərini həm də şüngə oxşaş maddi faravallikini genə düşünədilər. Bəzi birləri havayı nəfsqə berilib, hayvandan həm pəs dərəcəgə yüstübən getədilər. Şunun üçün həm Qur'an ruhi hayatka alahıda etibar bergən. Bu hayatın əsasını Allahka işanış təşkil etədi. Bu nərsə insanını ali dərəcələrgə alıb çıxadı və insaniyyət cəmiyyətinin əsli kişiləri qilədi. Sonra, Qur'an insanını öz nəfsini başqara aladigan və fəqat yaxşı nəsələrini genə qiladigan etib tərbiyyələşgə undaydı. İnsan öz qalbını türlü şəhvətlərdən, həsətlərdən, fısqı fəsaddan və başqa zərərli kəsərliklərdən müsaffaq qilişi zarur. Ta ki, bərçə kişilər o zara mühabbətdə, bradərlikdə və tinçlikdə yaşasın.